Təbiətdə rast gəlinən dərman bitkilərindən istifadə son illərdə həm ölkəmiz, həm də bütün dünyada geniş yayılmışdır. Bununla da alternativ təbabətə maraq gündən-günə artır. Həmin müalicəvi bitkilərdən biri də itburnudur. Əziz dinləyicilər, mən bu videoda sizlərə itburnunun insan orqanizminə olan faydalarından danışacağam. Lakin videoya keçməmişdən qabaq sizdən xahişim budur ki, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. İtburnu meyvəsi ölkəmizdə müxtəlif formalarda geniş şəkildə istehlak edilən bir qidadır. Xalq arasında ən məşhur bitki çaylarından biri itburnu çayıdır. Xüsusilə qış aylarında əksər insanların istehlak etdiyi itburnu çayının sidik-qovucu təsiri də olduğu üçün bədəndəki ödemi aradan qaldırmaq, sidik yolu infeksiyalarından qorunmaq üçün faydaları var. Təzəsi, qurudulmuşundan hazırlanan çayı və hətta marmeladı ilə hər mövsüm geniş şəkildə istehlak edilən itburnu sağlamlıq üçün olduqca faydalıdır. Qidalanma dəyəri çox yüksək olan itburnu vitamin və minerallarla zəngindir. Bununla belə tərkibində orqanizmi bir çox xəstəliklərdən qoruyan bitki komponentləri də vardır. Sentyabr və oktyabr aylarında meyvə verir. Təbiətin nemətlərindən biri olan bu meyvənin sağlamlığa faydaları çoxdur. Birinci, əla antioksidantdır. Polifenol komponentlər, C və Y vitaminləri və karotenoidlər kimi antioksidantlarla zəngin itburnu meyvəsi tanıdığımız ən güclü antioksidant meyvələrdən biridir. Bu xüsusiyyəti sayəsində itburnu maddələr mübadiləsini tənzimləyir, oksidləşmə reduksiya reaksiyalarını sürətləndirir, sərbəst radikalları neytrallaşdırır və stresi azaldır. Buna görə də xərçəng, ürək-damar və xroniki xəstəliklərə qarşı təbii qorunmanı təmin edir. İkinci, ürək-damar xəstəliklərindən qoruyur. Yenə yüksək antioksidant tərkibinə görə itburnu meyvəsi ürək-damar xəstəliklərinə qarşı qorunmanı təmin edir. Bundan əlavə tərkibindəki C vitamini sayəsində damar quruluşunu qorumağa kömək edir. Beləliklə, aterosklerozlardan qorunmanı təmin edir. Qan təzyiqi, pis xolesterin səviyyəsini aşağı salmaq kimi təsirləri olan itburnu, ürək xəstəliklərindən qorunmaq istəyən şəxslərin mütləq istehlak etməsi lazım olan qidalar arasındadır. Üçüncü, diabet xəstələrində qan şəkərini balanslaşdırır. İtburnu insulin həssaslığını artırmaq və qan şəkərinin tənzimlənməsini dəstəkləmək kimi təsirlərə malikdir. Bu şəkildə insulin müqaviməti olan xəstələrdə ikinci tip diabetin inkişafının qarşısını almağa və diabet xəstələrində qan şəkərini tənzimləməyə kömək edir. İtburnunun immunitetə təsiri. C, A və Y vitaminləri və polifenollarla çox zəngin olan itburnu orqanizmi infeksiyalardan qoruyan limfositlərin istehsalını artırır. Yoluxucu xəstəliklərə qarşı immunitet reaksiyasını gücləndirir. Pəhriz saxlayanlarda arıqlamağa kömək edir. Bəzi elmi araşdırmalara görə meyvədəki tilozit adlı antioksidant maddə piylərin parçalanmasını sürətləndirir və çəki artımını azaldır. Mədə-bağırsaq xəstəliklərini sakitləşdirir. İtburnu meyvəsi və ya çayı mədənin pH balansını dəyişdirdiyi üçün mədə xəstəlikləri olan insanlarda xora əmələ gəlməsinin qarşısını alır. İshalın sağalmasında çox təsirlidir. Dərinin erkən qocalmasının qarşısını alır. Bədən zülallarının böyük bir hissəsini təşkil edən dərinin bərpası, elastikliyi və yaraların sağalmasında əsas rol oynayan protein kollagendir. İtburnu bitkisində çox yüksək səviyyədə olan C vitamini kollagenin istehsalını stimullaşdırır. Bu sayədə dərini günəşin zərərli şüalarından qorumaq, daha sıx və gənc görünüşü təmin edir. Qırışların və incə xətlərin əmələ gəlməsini gecikdirir. Digər karotenoidlər və xüsusilə A vitamini və likopen baxımından zəngin bir meyvə olan itburnu, müntəzəm istehlakı dərinin zərərli xarici amillərdən qorunmasında çox təsirlidir. İltihabı və oynaq ağrılarını azaltmaqda əhəmiyyətli təsirləri var. Bu şəkildə osteoartrit və revmatoid artritli xəstələrdə oynaq ağrılarını aradan qaldırmaqda, xroniki infeksiyalarda iltihabı azaltmaqda təsirli ola biləcəyini göstərən araşdırmalar var. Yuxarıda göründüyü kimi bir çox sağlamlıq faydası olan itburnu bitkisinin bel ağrısı, həzm problemləri, öd durğunluğu və sidik yolu infeksiyaları kimi bir çox sahədə də fayda verdiyini göstərən araşdırmalar var. Bu müsbət təsirlərin bir çoxu ilə bağlı elmi araşdırmalar hələ də davam edir. Odur ki, itburnu meyvəsindən normal şəkildə istifadə eləyin ki, sağlamlığınızı qorumuş olasınız.